Azərbaycanda əlverişli biznes mühitinin yaradılması, sahibkarlıq fəaliyyətinin tənzimlənməsi məqsədilə indiyənədə İqtisadiyyat Nazirliyi tərəfindən 12.900-dən çox lisenziya verilib. İmumilikdə verilən lisenziyaların 65%-ə qədəri yeni lisenziyalardır. Lisenziya tələb edən fəaliyyət növlərinin sayı 59-dan 36-ya endirilib, icazələrin sayı isə 86 müəyyən edilib. Lisenziyaların verilməsi müddəti 15 gündən 10 iş gününə, dövlət rüsumunun məbləğləri isə 2 dəfə azaldılıb. Sahibkarların işinin daha da asanlaşdırılması məqsədi ilə 2020-ci ilin fevralından lisenziyaların verilməsi KOB evləri vasitəsilə həyata keçirilir. Pandemiya dövründə bəzi fəaliyyət növlərinə ehtiyac daha çox yarandığından bu fəaliyyət növlərinə lisenziya verilməsində artım müşahidə edilmişdir. Belə ki, pandemiya dövründə sürətli poçt xidməti, kargo fəaliyyətinə verilən lisenziyaların sayında artım müşahidə edilmişdir. 2020-2021 və cari ilin ötən dövrü ərzində 144 fəaliyyət növü, sürətli poçt fəaliyyəti növü üzrə lisenziya verilmişdir.